Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün may ayının 27-si, 2025-ci il. Buyurun baxın, bax belə 3-cü qarına simentalın mələzi satılır. 15 gündür doğub əziz qardaşlar. Dişi balalıdır, sakit quzu kimi maldır. Südü çox yağlıdır, mal sahibi qeyd elədi. Südü səhər axşam mal sahibinin dediyinə görə 17-18 litr süd verir. Qiyməti 3650 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Kim almaq istəyirsə getsin yerində sağsın, yoxlasın, alsın. Ünvan Cəlilabad rayonu. Mal da maşallah olsun göz qabağındadır. Simentalın mələzidir əziz qardaşlar. Gördüyünüz kimi cins malını maşallah olsun. Kim almaq istəyirsə getsin malı yerində sağsın, yoxlasın, alsın. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın zəhmət olmasa əziz qardaşlar. Mənə zəng edərkən, WhatsApp-da yazarkən adımı qeydiyyata alın Qulubeylə qanını. WhatsApp statusum sizə düşsün. Nə oldu? Birinci WhatsApp statusunda paylaşıram. Gördüyünüz bu inəyi də birinci WhatsApp statusunda paylaşacağım. Sonra YouTube'da, sonra TikTok'da birinci WhatsApp statusunda paylaşıram. Kim real almaq istəyirsə nömrəmi qeyd eləsin, WhatsApp statusum ona düşsün. Buyurun baxın. Almaq istəyənlər əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Maşallah olsun, mal da göz qabağında. Dişi balalıdır, 15 gündür doğub. Yanındaş bala da gördüyünüz kimi mələzdir. Almaq istəyənlər əlaqə saxlasın.